Bəzən erkən nigaha sövq etmək, hələ də biz anlamırıq ki, ailə qurmaq müəyyən bir yaş, biz öncə də danışdıq, anatomik yaş quruluşumuz bəylərdə 27-28 yaş götürülübsə, xanımlarda 25 yaşında artıq ailə qurma və ana olmaq, söhbət anatomik və fiziki quruluşun daşımaq gücündən gedir, o zaman buna sahiblənə bilərlər. Təbii ki, burada təhsildən sonra, görün, yaş elə bir zamana gəlir ki, burada orta təhsil, ali təhsil, hətta burada karyera qurmaq üçün də müəyyən bir zaman da bəs edir. Və ondan sonra ailə çox təəssüflər olsun ki, bölgələrdə, elə deyərdik ümumilikdə, indi bölgələr var ki, regionlar orada daha çox meyl edir və bunlarda artıq bir mental dəyərə çevrilib bu. Bu iki formada ola bilər. Sosial məsələlərə də bağlı ola bilər. Çox acınacaqlı bir durumda yaşayan ailənin, durumu yaxşı olan bir ailədən kimsə istəyir də fikirləşir ki, bu acınacaqlı həyatdan bir təvəmmüli qurtuluş və gedərək özünü hardasa xilaskar etmək yoludur. Bunu düşünüb bu yolda gedənlər də var. Təbii ki, hər zaman işgəncəyə, təcavüzə uğrayan bir ana, övladına layiqli namizəd desək də, bu da o zamanda namizədin də deməsi düzgün deyil. Bir tərəfdaş əgər çıxırsa və o fikirləşir ki, mənim yaşadığım bu əzab-əziyyəti qızım mənimlə bərabər böyüməsin, mənimlə bərabər yaşamasın deyə, bu bir qurtuluşdur deyə yenidən onu ailəyə qurmağa sövq edir. O fərqində deyil. İllər sonra mənim övladımın övladı ola biləcəkmi? Ümumiyyətlə bu hazırdırmı? Bunun sonraki həyat tərzi, nələr yaşanacaq? Onların fərqində olmur. Həmin anın düşüncəsi və fokuslanması sadəcə övladım bu işgəncəli həyatdan gözəl arzuladığı bir həyata qədəm qoysun deyə çıxan bir yoldur. Bunun da sonraki fəsadları düşünmürük ki, yenidən o anaya, bəlkə də yanında qaldığından dəfələrlə ağır bir yaşayışa gətirib çıxarır. Bax, bu da dayanır. Təbii ki, bunu biz dəfələrlə yaşanıb bu və hər dəfə valideynləri soruşulanda deyib ki, biz xanımı ailə quranda bizə yaşını gizlədib. Yəni, 100 bəhanələr bilirik ki, heç bir bəhanə və səbəb nəticəni dəyişmir. Sonluqda budur. Baxın, indi artıq ailə qurmada qohum evlilikləri ləğv olundu. Nə gözəl. Erkən nikah zaten ləğv olundu və bunu qadağandır. Bunu da məsuliyyət daşıyırlar. Amma yenə də təbliğatlar, bunların ümumiyyətlə səhhətlərində, sonraki həyatlarında olan problemləri nə qədər çox danışsaq və düzgün danışsaq, mənə elə gəlir ki, zamanla gedər, amma bu göstəricilər də başqalarına böyük bir dərs olmalıdır, görk olmalıdır ki, baxın, erkən nikahın apardığı yol və onun qazandığı və itirdikləri.